Uşaqlarda immun sistemini zəiflətən amillər hansılardır və immuniteti möhkəmləndirməyin yolları nələrdir? Mən təxmini bunun haqqında biraz danışdım. İmmuniteti zəiflədən vasitələr, bayaq dedim, düzgün birinci növbədə başlayır düzgün qidalanmamaqdan. Düzgün qidalanmayan uşaqlarda sağlam immunitet ola bilməz. İmmuniteti artıran dərman bitkiləri də var ki, dərman bitkiləri çox yaxşı təsir edir, belə deyək, arı məhsulları burada çox yaxşı təsir edir. Bayaq mən məsələn danışdım, allergik reaksiyaları artıran, allergiya xəstəliyə əleyhinə olan bitkilər özləri immuniteti yaxşı artırır. Ümumiyyətlə, immuniteti artıran bitkilər qrupbasının başında gəlir jenşin bitkisi. Və belə deyilir, tibbdə belə gedir, jenşin və jenşinə bənzər maddələr. Məsələn, jenşindir, elektrokok bitkisidir, aralıya manguriyasıdır, ud hindinin özüdür, bu təsiri göstərir. Sonra, deməli, çoban yastığı məsələn bitkisinin özündə bu təsir var. Mən məsələn, bir məzun deyim ki, bu məzundan immuniteti az olan analar belə deyək ki, uşaqlarına da verə bilər, eyni zamanda böyüklər də istifadə edə bilər. Deməli, jenşin götürülür 50 qram, propolis götürülür 40 qram, çoban yastığı götürülür 40 qram, deməli, elektrokok bitkisi götürülür 40 qram və burada bir də çox gözəl təsir göstərir çiçək tozu, və yaxud da güləm. Güləm özü, bu da arı məhsuludur, pergarusa deyirlər. Bu da arı məhsuludur və bu, böyüməkdə olan arıların yemidir. 50 qram, məsələn, güləm olsa çox gözəl təsir edir. Bir də burada immuniteti daha yaxşı artıran bir məhsul da var, arı məhsulu. Arılar ki, şan qoyur, şanın ağzına sonra belə deyək ki, pesat vurur ki, şan belə çevriləndə tökülmür. Buna deyirlər bal qaymağı. Bax, bu bal qaymağı çox gözəl bir tərkibi var, çox zəngin bir tərkibi var. 50 qram məsələn o bal qaymağından və yaxud da 100 qram o bal qaymağından məzun içinə qarışdırılsa, 500 qram da bal qarışdırılsa, çox mükəmməl bir təsir edir immuniteti artırmaq üçün. Həkim, istərdim ki, sonuncu sualımız onunla bağlı olsun ki, insanları sakitləşdirən bir bitki haqqında məlumat verəsiniz. İnsanları deməli sakitləşdirən bitkilər qrupbasında belə deyək, çox belə insanlar üçün rahat olan mən bir bitkidən danışım ki, onu istifadə eləmək də belə sevə-sevə insanlar istifadə eləyər və uzun müddətdə istifadə eləyə bilər, daha doğrusu bitkilərdən. Mən məsələn ikisinin adını çəkim. Çoban yastığı və çoban yastığı bitkisi və ballı nanə bitkisi və yaxud da cökə bitkisi. Məsələn, cökə özü dünyada çox içilən bitkilərdən biridir. Çoban yastığı ümumiyyətlə dünyada araşdırıblar ki, hər gün 1 milyon stəkan çoban yastığı içilir. Çoban yastığı ən çox içilən dövlətlərdən biri Amerikadır. Cökənin də ən çox içildiyi dövlətlərdən biri Amerikadır və Avropadır. Cökə lipa. Deməli, bunların təsirləri nədir? Çoban yastığı həm belə deyək ki, xoşa gəlin bir dadı var. Çoban yastığı əsəb sakitləşdirici çox gözəl təsiri var. Axşam-axşam içiləndə insan rahat yatır. Eyni zamanda iltihab əleyhinə az təsiri var. Məsələn, mədəsində problemi olan insanlar, bağırsaqlarında problemi olan insanlar uzun müddət çoban yastığı içə bilər. Çoban yastığı bitkisinin gözəllik belə deyək ki, aləmində də çox gözəl bir iz qoymuş bir bitkidir. Məsələn, çoban yastığı vannaları dünyada məşhurdur. Çoban yastığı bitkisi dəmlənilir, bundan vanna qəbul olunur. Və yaxud da 4-5 çoban yastığı çiçəkləri götürülür, 4-5 xörək qaşığı götürülür. Bir yarım litr suda bir 15-20 dəqiqə dəmlənilir, süzülür. Bu tökülür, ələ bütün dəriyə sürtülür və yaxud da üzə sürtülür. Çoban yastığı suyu ilə baş yuyulanda çox gözəl baş dərisinə, üz dərisinə bir təsir eləyir. Çoban yastığı, məsələn, bitkisi götürün bir 50 qram, toz formasına salın, kafemolkada toz formasına salınır. 200 qram xına ilə qarışdırılır və bu başa qoyulur. Məsələn, tünd rəngli saçları müəyyən qədər açır, saçlara bir qızılı rusvi deyirlər. Buna bir rəng verir, çox gözəl bir xoşa gəlin bir rəng alınır. Çoban yastığı ümumiyyətlə bütün əsəb pozunluqlarında istifadə olunur. Məsələn, Amerikada hər axşam bir adət halını alıb ki, uşaqlara
çoban yastığı dəmlənmiş, çoban yastığılı süd verilir. Məsələn, bir çay qaşığı çoban yastığı çiçəkləri götürülür. Bu, bir stəkan süddə dəmlənilir və süd içilir. Bu, uşaqların həm kalsium ehtiyacını ödəyir və həm də çoban yastığının tərkibindəki olan efirli birləşmələr, eyni zamanda çoban yastığı zəif qurd qovucu təsir eləyir, qurd əleyhinə də bir təsiri var. Əsəb sakitləşdirici bir xüsusiyyəti olduğundan bunlar bu uşaqlar həm də rahat yatır, belə deyək, gecəni rahat keçirdir. Ümumiyyətlə, çoban yastığı bitkisi haqqında həqiqətən çox danışmaq olar, çox faydalı bir bitki. Məsələn, qaraciyər üçün bir faydalı bitkidir. Qaraciyərin yüksəlmiş olan fermentlərinə, ALT, AST, triqliseridlər ki, yüksəlir, uzun müddət qəbul edində yavaş-yavaş bunları salmaq xüsusiyyətinə malikdir. Bağırsaqların, mən deyərdim ki, düzənli çalışması üçün çox gözəl bir vasitədir. Çoban yastığı uzun müddət içilində, 10-15 gündən sonra əzələləri, belə deyək ki, əzələlərin tonusunu artırır. Bu kimlər üçün faydalıdır? Məsələn, görürsünüz, elə adamlar var ki, əzələlərində qız olmalar olur. Gecə yatır, görürsünüz ki, birdən durur, yuxuda qaçır, ay əzələ qız olur da, əzələlər, əsasən baldır əzələləri, bud əzələlərində hə, tutqunluqlar olur. Bax, onlar çoban yastığı çayı içsinlər, onlar üçün çox faydalıdır. Bax, görürsünüz, məsələn, insanlar var ki, əllərin belə-belə eləyir, əllərindən kəpək tökülür. Dərisində bir kəpəklənmə olur. Bax, onlar üçün çoban yastığı bir faydalıdır. Görürsünüz ki, insanlar var ki, dırnaqlarında bir çevrəklik olur. Dırnaqlar tez qopmağa meyillidir. Bax, onlar üçün çoban yastığı bir çayı içmək faydalıdır. Məsələn, insanlar var ki, uzun müddət allergiyadan əziyyət çəkir. Bax, bu insanlar çoban yastığı çayını içəndə bir 10-15 gün allergik reaksiyaları arta bilir, çoxala bilir. 10-15 gündən sonra yavaş-yavaş burada sönmələr başlayır və uzun müddətli qəbul eləyəndə allergik reaksiyalarda sönmə gedir. Çoban yastığı ilə Azərbaycanda məşhurdur, məsələn, uşaqları klizm eləyirlər. Bu da yəni faydalı bir üsuldur. Niyə görəm? Bağırsaq mikroflorası pozulursa, çoban yastığılı su ilə klizm eləyəndə uşaqları dezinfeksiya eləmiş olur. Bağırsaqlarda mikroflorani, belə deyək ki, zərərli mikroflorani bağırsaqlardan təmizləmiş olur. Bax, bu üsuldan da istifadə eləyə bilərlər. Məsələn, 200 qram rafinə olunmamış zeytun yağını götürün. Onun içərisində 3-4 xörək qaşığı çoban yastığı əlavə olunsun. Bu qoyulsun belə duxovkaya. Duxovkaya bir 50-60 dərəcə temperatur verilsin. Bu 3 saat duxovkada saxlanılsın, peçdə, sobada saxlanılsın. 3 saatdan sonra götürüb o çoban zeytun yağını süzmək lazımdır. Bax, o zeytun yağı uşaqlarda səpmə olur, diatezlər olur. Bax, o səpmələrin üstünə vurulanda tez gedir. Görürsünüz ki, uşaqların məsələn qoltuq altında, ayaqların arasında qaşınmalar olur. Bunlara vurulanda tez gedir. Və yaxud da məsələn böyük insanlarda üzündə çivzə olur, sızanaq olur. Bax, sızanağa çivzəyə vuranda bunu tez bir vaxtda aparır. Eyni zamanda kürəkdə də səpmələr olur. Bunları da vuranda tez aparır. Yəni dərinin demək olar ki, bütün problemlərində bu reseptdən istifadə edə bilərlər və çox da faydalı bir reseptdir. Həkim, çox sağ olun. Studiyamıza gəldi, suallarımızı cavablandırdınız. Xatırladım ki, studiyamızın qonağı tanınmış həkim Füzuli Hüseynovdur.